Sumqayıtda hərəkətin təhlükəsizliyini təmin etmək məqsədi ilə yol hərəkəti qaydalarını pozan piyadalara qarşı reyd keçirilib. Reyd zamanı 20-dən artıq piyada yolu nəzərdə tutulmayan yerdən keçdiklərinə görə cərimələnib. Onlara qarşı protokol tərtib olunub və 20 manat məbləğində cərimə edilməsi barədə bildiriş verilib. Qeyd edək ki, piyadalar maşınların sürətlə hərəkət etdiyi yoldan qarşı tərəfə keçirlər. Ölüm təhlükəsi ilə üzləşən bu insanlar özləri ilə bərabər sürücülərin həyatını da riskə atırlar. Piyadalar isə yolun nəzərdən tutulmayan hissəsindən keçdiklərini daha çox tələsdikləri ilə izah edirlər. Reyd zamanı sakinlər maarifləndirilib. Bu kimi reydlərin şəhərin müxtəlif ərazilərində mütəmadi olaraq həyata keçirilməsi nəzərdə tutulub. Gülü Əliquliyeva, Elbrus İsmailov, Dünya TV.